YouTube hostingi Rusiya aparıcısı Vladimir Salavyovun kanalını bloklayıb. Onun kanalının 1 milyondan çox abunəçisi var idi. Yəqin ki, bir çoxumuzun xəbəri var. Vladimir Salavyovla Axşam kanalından sonra Vizuhosting Salavyev Live kanalını da bloklayıb. Səhifəyə girmək istəndə yazılır ki, bu kanal YouTube-un istifadə şərtlərini pozduğu üçün bloklanır. Təbliğatçının özü isə kanalının da bloklanmağını müharibə elanı adlandırıb. Qeyd edir ki, Vladimir Salavyov Ukraynaya əleyhinə təbliğat aparırdı Ösk kanalında və buna görə də Kanada hökuməti ona sanksiya tətbiq edib. Avropa İttifaqı Salavyovun adını qara siyahıya salıb. Salavyov 2-ci Qarabağ müharibəsi zamanı da Ermənistanın fəal təbliğatçısı idi, bunu da qeyd eləyək.